Milli Məclisdə beynəlxalq cinayətlərin qarşısının alınması və onları törədən şəxslərin cəzalandırılması haqqında qanun layihəsinin son ictimai müzakirələri keçirilib. Milli Məclisin İnsan Hüquqları Komitəsinin Hüquq Siyasət və Dövlət Quruculuğu Komitəsinin Prezident yanında qeyri-hükumət təşkilatlarına Dövlət Dəstəyi Şurası və Qüdrətli Azərbaycan naminə İctimai Birliyinin təşkilatçılığı ilə keçirilən tədbirdə Milli Məclis sədrinin müavini Bahar Muradova bildirdi ki, layihənin hazırlanmasında dünya ölkələrinin təcrübəsi, beynəlxalq hüququn prinsipləri, eləcə də Respublika Hərbi Prokurorluğunun məlumatlarından istifadə olunub. Millət vəkili Azay Quliyev dedi ki, Azərbaycana qarşı törədilən beynəlxalq cinayətləri nəzərə alaraq belə bir qanun layihəsinin hazırlanması vacib əhəmiyyət kəsb edir. Çıxışlarda qanun layihəsinin müzakirələrinin uğurla yekunlaşdığı vurğulandı. Sənədin Milli Məclis tərəfindən qəbul olunmasının vacibliyinə diqqət çəkildi. Milli Məclisin Hüquq Siyasəti və Dövlət Quruculuğu Komitəsinin sədri Əli Hüseynli beynəlxalq cinayətlərin qarşısının alınması barədə qanun layihəsinin ictimai müzakirəsini yüksək qiymətləndirdi. Qanunun əhliyyətini, qanunun biz gərək təkcə bir Dağlıq Qarabağ konflikti və özümüzü zərər çəkməmizdən bağlamayaq. Bunu daha geniş təfsir edək və bu bütün digər ölkələrin vətəndaşları üçün ünvanlandıraq ki, Azərbaycan bu cür cinayətlərə qarşı özündə hüquqi bir mexanizm yaradıb və bununla da həm dövlət, həm də onun hüquq sistemi qorunmuşdur. Bildirildi ki, beynəlxalq cinayətlərin qarşısının alınmasına görə vəzifəli şəxslərin məsuliyyəti müəyyənləşib. Bu yeni hazırlanan beynəlxalq cinayətlərin qarşısının alınması və cəzalandırılması haqqında qanun layihəsində də öz əksini tapıb. Aysel Məmmədli, Bəxtiyar Səlimov, Anar Ağazadə, Carçı.